isə söz veririk Ağdaş Regional Mədəniyyət və Turizm Şöbəsinin müdiri cənab Tahir Əliyev. Əzizlər, hörmətli qonaqlar, mən öz adımdan, bütün mədəniyyətçilərimdən hamıza xoş gəldiniz deyirəm. Bu gözəl, möhtəşəm bir tədbir, əlbəttə ki, bizim həm yerimiz Ramiz Hacıyevə həsr olunmuşdur. Onun zabunu, seyyarı necə qızıl fondadır. Ramiz Hacıyev xalq artisti adına layiq görünmüyor. Yox, xalqın artistidir, xalq onu sevir və bugünkü gündə də gözlük xalqın qəlbində yaşayır və biz ağdaşların borcudur ki, Ramiz Hacıyev yaradıcılığı ilə daimə ağdaşı olaq, onun irsindən yerimə alalım. Bəldə ki, bir növbədə bu, musiqi məktəbinin, musiqi məktəblərinin üzərində düşür. Səninlə görüşmüşəm, ifa edir, Elşad Ekramoğlu. Thank you.
Amen.